götürəm, ay aman, aman, ay aman, ay bəhmən, haralardaydın, ay bayalam. Axşamınız xeyir olsun, sağ olun. Necəsən? Sağ olun, müqam sizi, çox sağ olun. Dünən dedim, Bəhmən Aşvili haradadır? Dedilər, Gürcistanda toydadır. Yox, Gürcistanda deyirdim, Bakı şəhərində idim. Bakı şəhərində. İnşallah qismət olar, orada gedib çıxarır. İnşallah, inşallah. Sən burada olmayanda, Bəhmən, bilmirəm, sən bizə qarşı təxribat eləyirsə, o nə idi düşdü, ver görün bura. Tez ver görün bura nədir? Sən bilsə mənim gözümlə... Mikrofonum. Bu nədir belə? Düymə düşdü. Bəli, bəli. Hardan düşdü bu? Hə, broşun düyməsi eybi yoxdur. Mən elə bildim pencəyə düyməsidir. O mahnımız var idi. Düymələsin, düymələmir, özü bilsin, laf ona döndü. Dünən 4 nəfər idi. Maşallah, bugün Uğur Ansamblı bir komanda şəklində buradadır. Özüm edəndə uşaqlara aparıram, bəzən, amma indi dünənlərim az idi. Bəhmən, səni get, heç qayıtma. Yaxşı. Gedirsən, 4 nəfər qalır burada. Mən olmasam, siz mənsiz burada neyini yersiniz? Amma bugün burada mən belə ansamblda bir dəyişiklik gördüm. Çünki bu başına dönərəm, sən də burada imişsən. Ay, misal, necəsən? Sən mənim canım, dur ki, bir kostümuna baxım sənim. Nə gözəl pencəyim var. Bu nədir belə? Bu təzə bir şeydir. Ha, indi yaxınlaşacağım ora. Mən çox xahiş edirəm. Bugün Orxanı tanıyıram. Dadaşlı Cabir. Dadaşlı Cabiri tanıyıram. Burada çox gözəl zərb alətləri və bax burada Udarnikdə Ramin qardaşımız. Necəsiz? Təşəkkür. Ramin bilirsiniz kimin qardaşıdır? Hamımızın qardaşıdır. Cahan qrupundan bilirsiniz ki Cahiddir, Arzuxan, bir də Dadaş var. Dadaş, Dadaşın qardaşı, böyük qardaşısınız. Ay belə, xoş oldu sizi gördüm. Ən birinci, niyə? Elə bir Dadaş özgə deyil ki? Yavəri də buradan salamlayıram. Dadaş indi yanımızda böyübdü özümüzü. Sizi də tanıyan, mən minnətdaram əzizim. Mənim adım Şakir. Şakir müəllim, Şakir Şəkərviç Şirinov. Vüsal başına dönüm nə dərsən? Salam Mətanət xanım, sizi çox istəyirəm. Xəzər ailəsi çox istəyirəm. Bu kanal mənim üçün əzizdir. Əlbəttə. Hər biri bizim mənim üçün əzizdir. Sizi çox istəyirəm. Var olan, mən də. Siz bizə hər zaman uşaqlara böyük diqqət edin. Elə olmalıdır. Biz buradan sevilmişik, buradan tanımışıq. Canımsan, sevilinəmişik. Biz də sizi sevirik. Can oğlan. Salam ələküm. Ələküm. Nədəsiz? Mən yaxşıyam, elə bir ki, söhbətə çıxmışıq. Aha, sonra çıxaq tində danışaq. Sonra nə demək istəyirsən? Adın nədir atam? Ayxan. Ayxan, Ayxan. Sizi də bir bilək. Nurlan. Nurlan, həmişə soruşuram. Amma bu komandadan deyil. Bu sizin komandadan deyil. Həbibi mən illərdir tanıyıram. Yəni, Həbib, xoş gəlmişsən, əzizim. Çox sağ olun, şəkə edirəm, salamlayıram sizə. Xoş oldu. Baləli ilə gəlmişsən. Baləli. Baləli gələn inşallah. Hə, heç nə. Özü, əvvəl sintezator ifaçısını göndərir, sonra özü gəlir. İndi özü gəlir, sözü gəlir demişkən, bura gözəl bir qızımız gəlir, hələ başı qarışıb orada oturub. Aha, dur ayağa, mən oxuyacam. Hə? Mən oxuyacam, bəs kim oxuyacaq? Bura gözəl bir səs gəlir. Bax, balaca boyu var, səs hardan gəlir, mənə həmişə sual doğurub, müəmmalı qalıb. Söhbət Zemfira İbrahimovadan gedir. Gəlsin bizim Zemiçkamız, gəlsin. Can. Elə bil ki, buraxılış sinifidə 11-ci sinif, bu gündə son zəngə gəlmişsən. Belə xoş gəlmişsən. Çox sağ olun, gözəlim. Təşəkkür edirəm yenidən dəvətiniz üçün. Hə, dedim, bugün həmişə uzun giyinirik, təbii ki, el şənliklərində. Çox gözəl yaraşırsın. Bugün biraz dəyişim olsun, belə giyindim. Çox gözəl yaraşır. İş burasındadır ki, onu daşımaq üçün, yəni o faktura var. Ona görə də gözəldir. Çox sağ ol, əzizim. Sənin gözlərin gözəldir. Son zamanlar lap gözəlləşmişsən. Hə də, orası. Bəli, bəzi prosedurlar eləmişsən. Bu barədə də biz danışacaq. Və dünən də Roza Zərgərli, Pərvin Abıyeva bizim qonağımız olanda o prosedurlardan danışdıq. Hər bir xanım onu etdirə bilər. Həqiqətən də belədir. Çünki hamı gözəl görür. Fərq etməz. Efirdəsiz, yaxud da evdəsiz. Biz efirdə isə sizin üçün, siz də evdəsinizsə, evdəkilər üçün həmişə gözəl olmalısınız. Həmişə gözəl olmaq lazım. Oxuyaq. Tüm xanımlar gözəldir. Oxuyaq, əzizim. Gəlsin mahnımız. Sizə ilk eşqimiz
kimsin ama sən əzizim. Təşəkkür edirəm. Musiqiçilərimizi salamlayıram, dəyərli ansamblı salamlayıram, sizləri salamlayıram. Bizi izləyən tamaşaçılarımızı salamlayıram. Aranjman çox xoşuma gəldi. Bəli, Elşan Axundova dərin təşəkkür edirəm. Tarifaçımız Humay xanım Qədimova. Ay Humayımız. Şəhriyara kamançamıza Şəhriyar bəyə dərin təşəkkür edirəm. Bizim üçümüzün birgə layihəmizdir. Şəhriyar, Humay, Zəfira. Bəli, bəli. Bunun gözəl möhtəşəm klipini də biz çəkdik, təqdim elədik. İstədim ki, yəni hər zaman zaten biz belə deyim ki, bu səpkidə mahnılara çox müraciət eləmirik. Sözün düzü bu nəyəsə görə bilirsiniz də, artıq zövqlər müxtəlif olubdur, dəyişib. Amma biz istədik ki, bunu da biz edək. Çünki bir neçə də mahnılarımız var ki, bu səpkidə inşallah təqdim eləyəcək. Mən bilirəm, yeniliyi sevənsən. Həm sənətində, həm də əsl sənətkar, həm sənətində, həm musiqisində, həm də özündə dəyişiklik edəndə bu yaxşılığa doğru istiqamət götürür. Çünki mən Mətanət xanım İskəndərli də burada qonaq olanda o mədə əməliyyatı ki, kiçiltmə eləmişdi, neçə kilo arıqladı. Dedim ki, Mətanət xanım, bu əməliyyatdan sonra, arıqladıqdan sonra sizin dedim sənət yolunda da inkişafınız, elə bir qapılar açıldı. Bu Aygün xanımda da oldu Kazımova, xalq artisti, çünki unikal dəyişiklik oldu. Həqiqətən bu çox önəmlidir. Yəni, görünüş həqiqətən qapıların açılması deməkdir. Və hər bir xanım bunu edə bilər. Fərq etməz səhnədə, yoxsa evdə, kimin ürəyi necə istəyir, həyata bir dəfə gəlirsiniz. O şans sizə verilibsə, o imkan verilibsə, mütləq şəkildə ondan istifadə edə bilərsiniz. Biz indi bura bu dəyişikliyi edəm, bu gözəlləşdirək. Çünki Şəbnəm xanım Tovuzlu da bizə gələndə gözündə bir dəyişiklik gördü, əslində çox bəyəndim və bunu Zenfirada da hiss etdim, dedi, heç bir əməliyyat olmuyor. Deməli, bu, belə deyək də, əməliyyatsız, kəsiksiz gözəlliyin səbəbkarı var. Əlləri qızıl, düşüncəsi qızıl, bizim bir kosmetologumuz var. Çox gözəl də bir xanımdır, çünki ilk dəfə idi o xanımı gördüm. Nigar xanım gəlir, Sultanova. Bəli. Gəlsin Nigar xanım. Nigar xanım, kosmetolog olmasaydınız, deyərdim ki, buyurun oxuyun. Necə gözəl yaraşır sizə səhnə. O belə duruş, o baxış, o gəliş. Xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Baxın, həmişə rəhmətli anam deyirdi, dərziyə gedəndə bir onun əyninə başına bax, saç kəstirməyə gedəndə bir saç kəsənin özünün saçına bax, bir də kosmetologa gedəndə onun özü, məni göstərməyin, Nigar xanımın üzlərisinə və gözəlliyinə baxın. Və həqiqətən, bu çox önəmlidir. Mən təşəkkür edirəm sizə ki, varsınız. Sağ olun. Gəlin əyləşin, əzizim. Gəlin. Sağ olun, çox sağ olun.
Orada oturum. Deməli belə, 30 saniyədən sonra bizim birinci reklam blokumuzdur. Amma bu arada da deyim ki, hansı dəyişikliklər var Zemfira xanımda? Ümumiyyətlə, diqqətli olun. Bax, əziz analar, qulağıma elə şeylər çatır ki, 13, 14, 15 yaşında qızlarınızı aparırsınız kosmetologa ki, hansısa prosedurları edin. Lazımdır mı? Lazım deyil mi? Bu, artıq Nigar xanımla söhbətimizdə bu barədə biz cavabı ondan alacaq. Odur ki, reklama baxaq, siz də diqqətli olun ki, bu istiqamətdə səhvlərə yol verməyəsiniz. Buyurun. Nə gözəl mahnı idi. Bu odur. Dararara, nə gözəldir. Tangodur. Hansınız tango oynaya bilirsiniz? Hansınız? Əmrə, sən seyqat oynayaram. Deyir Əmrə, sən lab seyqat oynayaram. Bir nəfər bu dəqiqə hava limanından Xəzər axşamının Yuva limanına gəlib, Zemfira demişkən. Deyir, Dubaydan gəlmişəm. Şeyxləmmi görüşdən gəlir, alış-verişdən gəlir, bəlkə bir klip çəkdirir. Axı, bu istidə, Bal Əlinin Dubayda nə işi var idi? Gəlsin, indi danışarıq. Bal Əli gəlir, xay, gəlsin. Bax, biz bura çatanda dayansın. Axşamınız xeyir, nə qəşəng görsənəsən. Qırmızı, ağ. Birincisi, bu qırmızı deyil, nar çiçəyi rəngidir. Al qırmızı. Rus dilində karalva deyirlər ona, bəli. Paris günü izləyəm, nə çürçək. Olayla, xoş gəlmişsən, əzizim. Xoş gördüm. Deyir ki, şeyxlə Dubayda görüşlərin olur. Hə, gedmişim, ad gündə gedmişim, orada dərbətdə idim. Kimin ad gündə? Dubaya ad gündə. Aynə gözəl. Sonra dərbətdə idim, o dərbətdən getdim Dubaya. Yəni, D hərfi, Dubay, dərbət, sonra D hərfi hara? Dedi. İnşallah. Yox, Xəzər axşamında dəyişik. Axşamınız xeyir. Axşamını salamlayıram, hamını xoş gördük. Mətən xam, sizi də salamlayıram. Sağ ol. Tamaşaçılarımızı da salamlayıram. Qonaqlarımızı da salamlayıram. Qonaq deyil, gözəlləri salamlamaq lazım. Maşallah, maşallah. Dünyanı gözəlliyi xilas edəcək. Gəl bir şey deyək. Bu, deyirlər ki, trendin kodu mu deyim, açarı mı deyim, düyməciyi mi deyim, sizin əlinizdədir. O necə olur? Trendin kodunu deyim. Sən mənim canım, qulağımı deyim, mən də bilim. N nöqtə M 777. Həm eşitdim. N nöqtə B. Sonra da, hə, bu nöqtə M 777. Qardaş. N nöqtə B. N nöqtə K. X bərabərdir nə? Sən təlliyyən eləyirəm mən burada. Təlliyyən eləyirəm mən burada. Millətimiz sağ olsun, bizi istəyənlər sağ olsun. Bizi oralara gətirən bizim... Nə aldın Dubaydan özü və sən məmcam? Deyilər, sən ətir sevənsən. 100% getdin, ətirzad aldın, hə? Yox, ətir aldım, almadım. Mən niyə gətirmədim? Bax, Nigar xanım bugün verişə gəl, mənə ətir gətirib, özü necə gözəl. O deyə qaçdım, mən necə qaça-qaça gəlmişəm, niyə gecikməyim verişə, biz sizə mənə sözüm önəmlidir. Demədim ki, mənə təyyarə al, gətir, qaça-qaça gəlmişsən, uça-uça gəlmişsən. Gələnsin, söz verirəm sizə, bir dəyəm, yaxşı bir duxu hədiyə eləyərəm inşallah sizə. Və bu səbər keç günahımdan icazə ver, oxuyaq. Thank you.
hicran olmasın, olmasın intizar, qüssə, həsrət olmasın. Gəl tut əllərimdən, gəl barış gülüm, son qoyaq bir də başqa-başqa söhbət olmasın. Ayrılıq olmasın, hicran olmasın, olmasın intizar, qüssə, həsrət olmasın. Gəl tut əllərimdən, gəl barış gülüm, son qoyaq bir də başqa-başqa söhbət olmasın. Təslim olmasın, tək səni sevdiyim, gəl sən yanımda dur, neynirəm özgəsin, özgə heç kim olmasın. Küsmürlük olmasın, pis gün olmasın, olmasın ruhumuz şeytana təslim olmasın. Tək səni sevdiyim, gəl sən yanımda dur, neynirəm özgəsin, özgə heç kim olmasın. Tezilə qərar ver daha. Gəlmirsən Balayla, əyləş, ürəyin harada istəyir. Bura yaxşıdır. Tez elə qərar verir. Ümumiyyətlə, tez qərar verəndə həyat bilmirəm, kimin üçünsə yaxşı olur, kimin üçünsə yox. Ümumiyyətlə, həyatda tez qərar verirsən bir işi görməyə, yoxsa bir ölçüb biçirsən? Yox, ümumiyyətlə, ölçüb biçirmək də yaxşı şeydir. Yəni, gəlir fikirləşib qərar versən, amma bəzən tez verilən qərarlar daha uğurlu olur. Çünki həyatda bir sizə çox şey təsadüfən yanına bir şeydir. Aa, reklam deyil, sevindim, elə bildim ki, reklam blokuna keçirik. Hə, sponsor vaxtımız qutardı, elə bildim, reklama keçirik. Onda belə eləyək. Mən Nigar xanıma bir dənə sual verəcəm və qonağımızı çağıracam, sonra söhbətimizi davam etdirik. Nigar xanım, kişilər kosmetoloji prosedurlardan keçə bilər ya yox? Amma keçənlər var. Bəli, biz həm bəylərə, həm xanımlara prosedur eləyirik. Sizdə klinikanızın da bir... Mən Lazer Beauty klinikada. Lazer Beauty klinika. Bəli, 8 ildə həkim kosmetolog kimi işləyirəm. Nərimanov heykəli tərəfdə. Bəli, Altes Plaza'nın arxasında. Aha, nə gözəl. Aha. Biz həm bəylərə, həm də xanımlara prosedurlar eləyirik. Bala, bala... Götür də mikrofonu, oradasan. Hansısa kosmetoloji prosedurdan keçə bilərsə, amma demək ki, heç vaxt. O, heç vaxt sözü... Yox, heç vaxt yox. Ümumiyyətlə, mən özümdə ehtiyac görmürəm, amma... Nə baxsa? Yox, heç nə baxsa da istəmirəm. İstəmirsən. Yox, xoşum gəlmir. Bir də ki, bilirsən necə bir şeydir. Biri var, ehtiyac var məcburi. Mən bir dənə burnumla bağlı ola bilər ki, əməliyyat edeyim. O da nəyə görə? Yəni, görüntüyə görə yox. Çünki mən... 2 kərəm, 3 kərəm mənim burnum zədələnib, sınıb və axırıncı kərəmdə məlum məsələdə qəza vəziyyəti olmuşdu. Ondan sonra biraz nəfəs almaqda çətinlik çəkirəm. İndi nəfəs almaqda çətinlik çəkirəm. Hə, biraz pləkanlar azadı, çıxanda təngə nəfəs var. Zobum da var, ona görə çalışıram ki, burnu mən əməliyyat edeyim, beyni oksigen, hərdən görsəm başım gedir. Həkimlər nə deyir? Beyni oksigen gəlmir hərdən. Həkimlər nə deyir, o çox vacibdir. Həkim deyir ki, ürəyə ziyandır, ürəyə ziyandır, böyük ziyandır. Həmlə yatanda tək istərsəməz ağızdan nəfəs alırsan.
burundan nəfəs ala bilmirsən, həm çəpələrini, həm uşaqlıqdan artıq ət var idi onsuz da. Sonra bir, mən uşaq vaxtı futbol çox oynamışam. Orada yəni, futbolda əzilib, ondan sonra içkərəmdə qəzada əzilib. Axırıncı qəzada çox əzilib. Bu endokrinoloji problem nə yerdə qalıb? Zobdakı malicə alıram da, ona əməliyyat olmaz. Yəni, Əməliyyat olmaz, malicə alırsan da... Zəhərli olun, zəhərlisi və zəhərsiz olduğuna görə, zəhərli zobdur. Əməliyyat olmaz, ona görə malicə alıram, amma dərmanları atıram. Mən balacalaşıb da... Balacalaşıb mı olsun. Hiç olmasın? Hə, bir çox, bir xeylan balacalaşıb. Bu sənin, Balari, hətta belə deyək də, kökəlməyinə də imkan yaratmaq. Ümumiyyətlə, bizim irsən belə, amma kökəlməyi, mən biraz məsəl üçün kök idim. Məsələn, əskərliyi vaxtlarımda... Bir kök şəkillərim var, biraz kök idim, biraz zob əldən sallır adamı, biraz təngə nəfəsli yaradır. Yox, çatışmamazdır. Yaxşı olan inşallah. İnformasiyaları aldıq. İndi biz gözəl bir xanımı çağırırız bura. Çünki xanımlar sevir estetik nələrsə edir. Özdə bir şey var. Bir damcı nəsə eləyirsən, davamı gəlir. Qoy bunu deyilim, qoy onu deyilim, qoy bunu deyilim, qoy onu deyilim. Bu insanın özünün, bilmirəm, psixoloji bir problemi olur ya nədirsə. Deyirsən, bir damcı bunu, ay qoy biraz, dey baba, Zemfira açıqlama verəcək. Birazdan, hələ gözünüz bizdə olsun, birazdan. Sabah nə olacaq, birazdan biləcəksiniz. Eksklüziv açıqlama Zemfiradan. Amma bu xanımın da gözəlliyinə söz yoxdur. Şəbnəm xanım Qəhrəmanova gəlir. Qəhrəman ana gəlir bura, bəli. Deyirlər Şəbnəm, arıqlamısan, neçə kilo, neçə kilo vermisən? Əslində, axşamınız xeyr olsun. Bütün qonaqlar salamlayıram, dəyərli dostlarımı və musiqiçiləri və bütün Xəzər heyətini. Əslində, çəkim eyni çəkidə, amma arıqlamışam. Bilmirəm, nədir o? O nətər olur çəkin eyni? Yox, arıqlamışam. İstəyirsiniz, gətirərsiniz çəki aparatı, yoxlayarıq. Bilinmir, hiss olunmur. Bəlkə də özüm. Qəşəng görünürsən, hə. Çox sağ olun, çox təşəkkür edirəm. Sizin verişə gələndə hər zaman xüsusi hazırlaşırıq. Hazırlıq görür, bilirəm. Hə, ki o qədər bizi gözəl qarşılayırsınız, o qədər sevgi ilə qarşılayırsınız. Sevirə baxın sizi. Təşəkkür edirəm və doktorumuzu da salamlayıram, Nigar xanımı. Belə. Belə deyək, plastik əməliyyatlara tamam ya davam? Eləyirəm yenə də. Açıqlamalar var bugün. Deyir psixoloji. Şok açıqlamalar var. Kim ki plastik əməliyyat eləyir, artıq əl çəkə bilmir ondan. Mən də deyirdim, yox, xeyr, danışırsınız da. Amma indi bir-iki günə mən də gedirəm. Hara gedirsən? Əməliyyat eləyir. Hansı istiqamətdə? Hansı istiqamətdə? Hada istiqamət aradır. Baxaq da, yəni. Xanımlarım, düşünürəm ki, qıraqdan deyirlər ki, yox, sənin ehtiyacın yoxdur, amma baxırsan ki, yox, mən üzümün burasında kompleksim var da, bu mənə narahat eləyir. Harasında ömrüm günü? Misal üçün, üzümdə biraz asimetriya var. Onu əməli başda bıçaq altına gedəcəksin. Bəli. Bəlkə heç bıçaq lazımdır, Nigar xanım burada onu qəşə elə. Baxar indi Nigar xanım, fikrimdən yayındırsa, əl olar. Burada elə bu məsələni biz belə deyənə nöqtə qoyarıq. Amma Zemfira nə edəcək sabah? Onu birazdan biləcəksin, Şəbnəm oxusun. Bəli, hələ arasıdır. Başda, başda oxumaq, əzizim. Yanımda olsan her zaman güler yüzümle.
Şəbnəm, çox xoş gəlmisən. Amma desən çəkim yerində qalır. Amma yox, elə deyil, dəhşət arıqlamısa və çox super görünürsən. Çox sağ olun, çox təşəkkür edirəm. Və beləliklə, keçirik indi bütün xanımları və son zamanlar bəyləri də düşündürən kosmetoloji proseslərdən danışacaq. Amma birazdan ikinci blokda qayıdandan sonra Nigar xanımla daha ətraflı. Amma bu 30 saniyə ərzində bir şey deyim ki, Şəbnəm xanım da uzun da bura gələndə onun gözlərindəki dəyişiklik və Zenfiranın gözlərində də əməliyyatsız olan bu ceyran göz deyirlər. Nə bilim, sonra nə deyirlər buna? Badəm göz, ceyran göz də deyirlər, bəli. Eyni kateqoriya aiddir. Bəli, bu botoksla olmur da, yəni bəzən botoksla dolğunu səhv salırlar. Bu nədir bəs? Bu dolğu ilə olur, təbii dolğu ilə olur. Təbii dolğu ilə? Bu gözün üstündə olur, harada olur? Gözün üstündə olur, gözün üstündə çuxur və ya oyuq varsa, o gözlərə məsləhətdir. Aa, hamı yolmu? Xeyr, hamı yolmu. Deməli, siz baxın reklamlara, mən də əyləşim Nigar xanımı, görün mənə də olursa, mən də qeymələtim. Kimin qızından əsk yemək, başa düşmürəm. İnşallah, gündə bu rəqs etsəm bir saat, heç nə, 20 kilo arıqlayaram. Onda da heç əməliyyata getmərəm. Düzdür ya, yox? Nə olub, Zema? Heç nə, Aynur da, mahnını deyirəm. Deyirəm, hamımız gəlin, oynayaq, bütün gün oynayaq, arıqlayaq. Aynur xanım. Zenfira. Zenfira. Bəli. Bəli. Zemiçka, ürəyimizsən bizim və çox gözəl görünürsən. Və bu görünüşdə bilirəm ki, əməliyyatlar da eləmişsən və əlbəttə ki, kosmetoloqumuz Nigar xanımın da orada müdaxilələri var. Amma şok açıqlama nədən ibarətdir? Sabah hansı əməliyyata girirsən? Bunun sabah da bir balaca yüngül əməliyyatım var, onun yanına gedəcəm. Əməliyyat nəyə yüngüldür? Yox, balacadır. Bu arada fanatlarım məni izləyir, onları buradan salamlayıram. Hansı kanalda otururam, oranı izləyirlər. Yəni, buradan öpürəm sizi, fanatlarım. Çox gözəl izləyirsiniz məni, harada nə addım atıramsa ondan xəbərdarsınız. Bunun üçün də sizə təşəkkür edirəm və Mətanət xanım, sizə bayaq yazılan mesaja cavab olaraq, yəni heç kim dünyaya gələndə o qədər gözəl dünyaya gəlmir. Hamının uşaqlığı var, hamının keçmiş rəsimləri var. Yəni biz də çalışarıq, istəyərik, rəsimləri də çıxarda bilərik. Yəni o mənə deyilən sözlər birbaşa özünüzə ünvanlansın və öz keçmişinizə baxın, öz görünüşünüzə baxın. Mən bugün xoşbəxtəm, çünki mən əməliyyat eləyirəm xoşbəxtəm, nə bilim, ev alıram xoşbəxtəm, maşın alıram xoşbəxtəm, mahnılar ifa eləyirəm xoşbəxtəm. Yəni bunu çəkəməyən insanlar bilmirəm. Yəni, nə deyim? Sən niyə coşdun birdən? Yox, bilirsiniz nətər, bayaq sizə gələn mesajı görürəm. Yəni, elə bir adam desin onu mənə. Heç olmaya bir onun o görünüşündə bir nəsə olsun da. Yəni, bir baxımı, bir gözəlliyi olsun, bir özündən baxsın. Yəni, onu məqsərə şəkilində sizə yazdı, göndərdi. Mən də ona buradan səslənirəm ki, mənim necə ki fanatımsan, ömrümün sonuna qədər elə mənim fanatım ol. Bəli, bəli. Bəli, bəli nə? Yox, yəni evlatlarım var, çox şükür, sağlam ailəm var. Əstəğfurullah. Yəni nə bilim, xoşbəxt qadınam, sevilirəm xalq tərəfindən, bu qədər məni sevən insanlar var, tamaşaçılarım var, məni gözəlləşdirən kosmetoloqum var. Yəni bu sevgini mən özüm qazanmışam, bu qədər. Ay Allahım, Zeyma, dayan, qədərəsdə belə yerliyim səni. Sənəti var, yəni Zeyma, sənəti var. Sənəti var, Zeyma, səsi var. Elə oxumağı ilə cavab verir də, düşünürəm, elə sən oxu cavab verir. Yox, bilsiniz necədir? Oxumağımla da cavablarım vermişəm. Yəni, bunların hamısı bilinir, hamısı da görünür, hamısı da müxtəlif yerlərdə də olunub və bilinir. Sadəcə olaraq mənə maraqlıdır ki, mən bu qədər mi onlar üçün önəmliyəm? Önəmli bir faktoruymuşam mən, bu qədər önəmliyəm ki, siz mesaj yazırsınız. Hətta mesaj göndərirsiniz ki, belə. Əsəbləşməyin. Yazıq. İndi Nigar xanım peşman oldu. Nigar xanım, mikrofonu alırıq əlimizə və əziz analar, bəzən olur ki, bəli, biz erkən yaşda qızlarımıza nələri sevdirmək istəyirik.
yaş faktoru. Neçə yaşdan kosmetoloji proseslər artıq, prosedurlar daha doğrusu, həyata keçirilə bilər, Nigar xanım? Mətanət xanım, deməli, kosmetologiya o qədər öndədir bu dəqiqə. Çox belə tələbat Sözsüz. Var kosmetologiya. Biz əvvəllər deyirdik ki, 30+, amma indi 25+ deyirik artıq. Çünki, amma 13-14 yox da. Xeyr, xeyr. Amma var ki, belə analar 14-15 yaşlarında qızlarını gətirirlər, deyir ki, uşaq kompleks yaşayır, məktəbə getmir, burnunda hansısa bir asimetri. Əgər ananın nəzarəti altında, ana bunu istəyərsə, biz bunu eləyirik. Amma belə bu əks göstərişdir. Analar var ki, bizə bunu məcbur eləyir ki, elə. Bəli, deyir, uşaq anladım. Məktəbə getmir. Amma 14-15 yaşında qızların analar tutub əlindən gətirib, dodaqlarını belə böyütdürmək. Yox, ona biz razı deyilik. Xeyr, olmaz. O Sizin yanınıza gəlib mi elə valideynlər ki, qızımın dodaqlarında nəsə bir 18 yaşından gəlirlər. 18 arası olar. 18-dən aşağı yox. 18-dən aşağı yox. Deməli, botoks ən məşhuru budur. Bəli. Bunu kişilər də elətdirir, qadınlar da elətdirir. O, normal bir şeydir. Neçə yaşdan botoks eləmək olar və kimə olmaz? Bilirsiniz, botoksa əks göstəriş yoxdur. Yoxdur. Xeyr, yoxdur. Botoks kimə ehtiyaclısa olunur. Baş ağrı verir mi? Hər zaman söylürəm ki, özümə 27 yaşımdan başlamışam botoks eləmək. Heç hələ mən özüm kosmetoloq deyildim. Aha. Yəni, 11 il, 12 ildir botoks eləyirəm, hələ bir fəsadı yoxdur. Yox, görmürük, yəni, bəli, fəsadı. Fəsadlı deyil botoks. Amma, bəli, olur baş ağrı 3 gün, amma migren ağrılarında... Həmişə botoksu məsləhət görürük, çünki botoks migren ağrılarını bəli aradan götürür. Oho, migren ağrılarını bəli, aradan bəli, götürür botoks, bəli, ilk bəli, dəfə deyişidirəm. Bəli, bəli, bəli və hərdəsə 9 ay onlar migren ağrılarını hiss eləmirlər, bilmirlər, patientlər. Oho, maraqlı yanaşma idi. Və kimə olmaz, məsəl üçün, bəlkə bəzən elə xəstəliklər olur ki, məsələn də indi götürək, onkoloji xəstəliyi keçirən olar. İnsan... Olar, olar mı? Bəli, bəli. Məsəl üçün, elə nahiyyədədir ki, burun, boğaz istiqamətində. Olar. Yenə də olar. Bəli, olar. Çünki mən eşitmişdim, bax, baxırsınız, ona görə deyirəm, kosmetologunuzu da seçəndə düzgün seçək ki, bir xanımı biz aparmışdıq, dedilər, yox, yox, onkoloji problem var, qətiyyən olmaz ona Xeyr, etmək. Biz hər zaman həkimlə də məsləhət edirik. Məsələn, mənim çox pasientlərim var, öz həkimlərindən yığırlar, soruşurlar, Aha. məsləhət alırlar, gəlirlər, hətta onların öz həkimləri belə icazə verir onlara botoks etməyə. Botoks eləməyə, Bəli. Aha. Botoks... Neçə yaşına qədər tutalım? 27 yaşından dediniz başlamışam. Neçəyə qədər edəcəksiniz onu? Mətənət xanım, hal-hazırda 75 yaşında pasientim var ki, Aha. yəni botoksunu elətdirir. Aha. Yəni bu xanımlar özlərinə baxma elə. Zemfira xanım yanımdaydı, hətta gördü. Zemfira xanım da ona gözəl sözlər dedi. Bəli, gözəl. Hətta o xanım... Qədər gözəl idi ki, xanım. Bəli, mən yəni istəyən olanda eləyir. Yəni tutur bir yerdən sonra dayanmır mı? Deyirlər ki, artıq effekt vermir botoks. Əslində bu sual çox gözəl sualdır. Çox vaxt deyirlər, çox botoks eləsəm sonra əzələlər tutmaz. Xeyr, belə bir şeylər yoxdur. Bəli. Elə bir anlaş yoxdur. Yəni normal. Deyirlər ki, zaten o üz düşəcək. Nə qədər botoks eləsən də. Zaten hamımız ölüb çıxıb gedəcəyik. Yox, mən qocalmaq istəyirəm. Ölməkdən danışmayın, xahiş edirəm. Üz düşəcək deyəndə, üz düşəndə, üzdə yəni belə Yorğunluq hissedəndə o zaten indi xanımlarımız estetik əməliyyatlardan bəli, canı sağ olsun. Amma yenə də estetik əməliyyatlardan sonra kosmetoloqlara ehtiyac duyulur. Duyulur. Bəli, bəli, duyulur. Sonra duyulur. Bəli, bizim cərrahlarımız da bunu bilirlər. Bəzən asimetriyalar olur, bəzən yanıb əməliyyatla dodaq olmur, əməliyyatla ceyran göz olmur, əməliyyatla Bəs botoks etmək axı. Olmur. Bəs o necə əməliyyatla eləyirlər belə? Bə, bu nədir belə hamı bir-birini oxşuyur? Ona belə yanı kətay. İstəyirlər, pişik gözlər. İndi mən bilmirəm, doktor deyir ki, cərrahi əməliyyatdan sonra, mənim burnum cərrahi əməliyyatı olunubdur, bir 10 il bundan qabaq. Bəli. Amma asimetriya var hələ də. Mən yəni nə qədər prosedur etsəm də bu asimetriya getmir məndə. Ona görə deyirəm ki, mən yenidən əməliyyata gedəcəm. Bu tərəfimdə biraz aşağıya meyillik var. Ki onu əgər ki kosmetoloji proseslə düzələ bilsəydi ki mənə nə xoş olardı. Şəbnəm xanım, əgər burun profildən baxanda bu hissəsində, üst hissəsində əgər asimetriya varsa bunu həll eləyirik. Aşağı pəllərdə asimetriya varsa bu kosmetoloji yolla həll olunmur. Tamam. Məsəl üçün mən gedirəm onda. Balalının burnunu əməliyyat lazımdır. Bəli, balalı çünki nəfəs ala bilmir, nəfəs almasında problemi var. Amma burun sənə yaraşır ha. Demirəm, yoxa çıxardım, mən də belə eləyim. Mənə lazım, mənə lazım deyil aşağıdan yox. Sən belə eləmə.
nəfəs almadığıma görə. O lazımdır, yəni, mütləq şəkildə. Bəlkə də zobuna da bir təsir edər, haradasa. O oradan boğur, yazıq uşağı, buradan boğur. Sonra da deyirlər ki, belə. Duyetiniz olub, bu nə məsələdir? Şəbnəm xanım, seçimi yaman belə, deyir o belə. Qəşək vurmu sana gözündən. Balali bu işin peşəkarıdır, çox gözəl şairdir. Və bugün Balalinin yetər qədər kütləsi var və sevənlər bəli, var. Bəli. Mən Balaliyə təşəkkür edirəm ki, o sırf xanımlar, bu xanım budur, filankəs deyə seçmədi. Sırf səsimə görə və mənim səsimin rənginə görə o seçimi mən oldum. Təşəkkür edirəm səsimə, səsimi sevdiyinə görə və bu gözəl dueti mən də çox sevmişdim və seçimimiz də gözəl oldu. Bütün peşəkar komandamıza təşəkkür edirəm. Elvirə təşəkkür edirəm, Ağa Murada təşəkkür edirəm, Nicat bəyə təşəkkür edirəm. Bütün əmək keçən hər kəsə. Bəli, komanda. Çünki Nadir qardaşımız varsa olsun. Bəli. Mətan xan, ümumiyyətlə bu dillərdə ümumiyyətlə trend, nə bilim, bunu bilirsiniz də, yəni bizi dinləyənlər eləyir. Vallahi onlar baxmasalar biz kimə lazımıq. Onlar öz yerində, indi göydə Allah yerdə xalqımız, millətimiz. Amma mən yazdığım mahnılara böyük bir, yəni, necə deyim, peşəkar dudasına yanaşıram. Deməzdim peşəkar kimi, çünki o biraz ağır sözdür, peşəkar sözü, sənətkar sözü. Allah qismət eləsin, biz də sənətkar olaq, inşallah. Elə yanaşıram ki, məsəl üçün, bu mahnını ərsiyə gətirəndə, bir 3-4 müğənni vardı ki, olanın səslərinə qulaq astım. Mənə o səs lazım idi. O Şəbnəm xanımda o səs var idi. Yəni, çünki hər mahnının öz xarakteri var. Sözsüz ki, hər mahnının öz xarakteri olduğuna görə də o xarakterin ora səsi önəmlidir. Amma bunun arxasında böyük bir komanda da var. Mənim dostlarım var. Şəbnəm xanım qeyd elədi. Yəni, bu iş yəni, tək əldən səs çıxmaz. Yəni, necə ki, burada siz veriliş yaparırsınız. Əlbəttə, orada kameramanlar, musiqiçilərimiz. Bəli. Beləntində də, eləcə də məndə də, məsəl üçün, Elvir qardaşım var. Lahiyə rəhbərimdir, məsəl üçün. Çox gözəl işlər görür. Nicat qardaşım aranjimançı var. Nicat İsmailcadə rejissor var. Nadir dostumuz var. Yəni, musiqi dostlar çoxdur. Tural Xəlili çəkib klip. Hə? Musiqi söz özümə aiddir. İndi işləcək. Aranjiman Nicat aiddir. Sağ olsunlar. Təşəkkür edirəm. Danışacaq bir məsələ beynimdə fırlandı. Sadəcə istəyirəm o ifanı eşidək. Gəlin, əzizlərim. Oxuyaq. İlk dəfə, ekskluziv bizdə, Xəzər axşamında. Nə gözəl. Görmürəm səni, nə xoş təsadüf oldu bu. Gəzərdi gözlərim səni, deyərdim arda qaldı bu. Gözüm kör oldu, gəlmədin, ömür xar oldu, gəlmədin. Görüşmək istəməzdim, et mənim üçün ağır oldu bu. Nə yaxşı tapmışam səni, o vaxt itirdiyim kimi. Həyatda qarşılaşmışam, yuxumda gördüyüm kimi. O son görüş yadında mı, dedim gecikmə bir də gəl. Çökür, gecədir həyatım, səndən sonra, səndən sonra. Kimsə sevmədim, özümə gəlmədim, səndən sonra, səndən sonra. Sevmək istədim, sevə də bilmədim, səndən sonra, səndən sonra. Yandıran qadın nədəndir ki bu ayrılıq
günmə gün danış biraz. Yetər ki mən bilim məni, bir an belə unutmadım. Bu sevgini, məhəbbəti unutmadım, unutmaram. İçimdəki bu yangını soyutmadım, soyutmaram. Qayıtmaq istəsəm belə o körpələr uçub daha. Mən artıq ayrı evdəyəm, qayıtmaram, qayıtmaram. Necədir həyatın, necədir həyatın? Məndən sonra, məndən sonra. Qaranlıq çöküb gecədir həyatım, səndən sonra, səndən sonra. Kimsə sevmədim, özümə gəlmədim, səndən sonra, səndən sonra. Sevmək istədim, sevə də bilmədim, səndən sonra, səndən sonra. Çöküb gecədir həyatım, səndən sonra, səndən sonra. Təşəkkür edirəm, çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Qəşən yoxumu sana, Şəbnəm. Çox o klipdə çox var. Ağlayıram, ya, mən doğrudan ağlayıram. Çox mahnı o qədər mənə təsir eləmişdi. Çox qəlbimə yatdı deyə. Doğrudur, doğru, çox ağlamaqlar da orada. Mən bir neçə sponsor qalıb, onları da təqdim edim. Beləliklə, harada qalmışdıq, harada qalacaq? Əlbəttə ki, vitamin şirələrində. Mən Azqranata şirkətinə təşəkkür edirəm buradan. Artıq 11 ildir ki, bu bazarda, belə deyək də, əyaq üstə özünü qorumaq, saxlamaq, yenilikləri ilə müştərilərini sevindirmək. Bilirsiniz, bu çox önəmlidir və dad demək, bir zövq, bir şey lazımdır bu insanlara çatdırmaq. Və vitamin, minerallarla zəngin olan bir şirə bütün bizim supermarketlərdə satışda var. Odur ki, Nuşican, Madeira. Deməli, Madeira möhtəşəm, belə deyək də, fürsətləri sizin üçün təqdim edir. Mebellər daha sərfəli qiymətə, şərtlər çox önəmlidir. Əziz alıcılar, tələsin. İstənilən növ mebeli ilkin ödənişsiz 18 aylıq faizsiz kreditlə ala biləcəksiniz. Və mebeli aldıq, bəzədik, düzədik, indi qalır evimizin o dekorunu, çılçırağını, qabını, qacağını hardan əldə edə bilər? Ya, bulam, hardan olacaq? Farfor Home-dan Binə Ticaret Mərkəzinin elə düz girişindədir. Farfor Home, çox sağ olun. Yaxşı ki, varsınız. Azərlotariyanın vaxtıdır. Elnur və Aysel hal-hazırda digər studiyada bizi gözləyir. Lotariya. Dünya mənim, can mənim, sevda mənim, Leyli məcnun olmuşuq, eşq onun səhra mənim. Yar mənim, dünya mənim, can mənim, sevda mənim, Leyli məcnun olmuşuq, eşq onun səhra mənim.
təşəkkür edirəm Zemfira. Çox sağ ol əzizim. Sağ olun əzizim. Mən təşəkkür edirəm. Deməli belə. Diqqət, diqqət. Sabah bizim Zemfira daha bir plastik əməliyyata girir. Qız kəsə-kəsə, doğruya-doğruya. Bir də görəcək Zemfiradan ümumiyyətlə əsər-əlamət qalmayıb. Əsər-əlamət qalmayıb. Əslində, bu çox gözəldir. Və insan, məsəl üçün, Türkan deyirdi, məsəl üçün ki, mən çox istəyirəm əməliyyat etmək, əməliyyat etmək elətdirdi. Bugün ümumiyyətlə mövzumuz budur. Çünki son zamanların mahnılarla bərabər plastik əməliyyatlar da trendə çevrilib. Doktor da onu çox qəşəng bilir. Kosmetoloji prosedurlar və Nigar xanımda mən nəyi bəyəndim? Məsələn, heç vaxt mən bir gözəl xanım görən kimi deyirəm, kompliment edirəm, necə gözəlsən, necə qəşəngsən. Yəni, heç bir qadın olaraq, heç vaxt heç bir qadına paxıllıq etmirəm. Əksinə, onda nə qəşəng bir şey varsa deyirəm, ha, qoy, bu məndə olsun. Məsəl üçün, Nigar xanıma deyirəm ki, hansısa bir prosedur eləyə bilərikmi məndə də bir dəyişikliklər olsun. Məsəl üçün, Nigar xanım dedi ki, sizin botokslarınızı kim eləyibsə çox gözəl eləyib və mənə nə xoş gəldi ki, deyərdi də, əşi, nə gündədir botoksın pis gündədir, hər ənin özün bir kosmetologu var, düz demirəm. Bax, bu yanaşma sizdə bu peşəkarlıqdan irəli gəlir. Mən sizə təşəkkür etmək istəyirəm. Sağ olun. Çünki heç bir həkim digər həkimin işini bəyənməz. Bir də bayaqların bir prosedurdan danışırıq, dedi ki, mən qoyun özümdə yoxluyum. Sonra sizdə onu tətbiq eləyərəm. Özümdə. Hə, yəni ki, bilmədiyim. Nə olur olsun, yəni bilmədiyim ilk nə trend olursa, bizdə kosmetologiyada da trend var, prosedurlarımız var, bəli. Hər zaman ya öz üzərimdə, ya anamın üzərimdə. Birinci yoxluyuram, 15 gün gözləyirəm, sonra məsləhət görürəm öz patientlərimə. Yazıq mama, ananızın adı nədir? Esmira xanım. Esmira xanım, çox belə... Sağ olun, çox sağ olun. Bir də bir şey deyim, Nigar xanım, bəzən olur, məsəl üçün, bizdə də indi serialda qızlarla söhbət edirik, bəzən elə olur ki, qızlar gəlir ki, ay, botoks elədim, gözlərim düşdü aşağı, o düzgün olmur, yoxsa bu, belə deyək də, simetriya var. Vəziyyətə qoymuşdu məni gözlərimi. İndi də tanınmışdı, məşhurdu, hamı da onun yanına gedir, adam qalmayıb. İnan, elə bir vəziyyətə salmışdı mənə. Mən 6 ay özümə gələ bilmədim kompleksdən. Siz təsəvvür edirsiniz, gözümü, onsuz da mənim anadan gəlmə, gözüm aşağıdır. Hə, belədir. Yəni, inan, necə vurmuş, bilmirəm haradan vurmuşdu, inan gözümün, belə qalmışdım da. İndi də inanırsınlar, yəni belə məhətlər qalıram ki, necə də düzgün sinirə düşmürlər deyəsən, doğrudur mu? Düzgün əzələyə vurulmur, əsas əzələdir. Yəni, mən hər zaman söylüyürəm, bizim izləyicilərimiz də, bizə qulaq asanlar da seçim edərkən düzgün seçim etsinlər. Yəni, həkim kosmetologlara müraciət etsinlər. Həkimlər əziyyət çəkir, oxuyur, anatomiya öyrənirlər. Anatomiyanı bilməyən həkim heç vaxt botoks vura bilməz. Yəni, bu əzələdir. Bu əzələ ilə oynamaq olmaz. Mən nöqtəni öyrəndim, botoks. Kosmetologiyada ən təhlükəli prosedur botoksdır. Aha, yəni insanın belə deyək də üzünü bir iflic vəziyyətinə gətirə bilər. İflic vəziyyətinə gətirib çıxarda bilərlər, gözdə putoz ola bilər, ağız əylə bilər, ağızdan su tökülə bilər, ağızı hiss eləməyə bilərsən. Bir də, baxın, Nigar xanım, o göz məsələsini dediniz. Çox vaxt cərrahi əməliyyatından sonra belə bu dartılları, gözləri belə, hamı bir-birini oxşuyur, bura şişir, bura belə qalxır. Bilmirsən, kim kimin xalası qızıdır, mən elə deyirəm. Və orada bəbəkdə çəpləşmə əmələ gəlir. Bax, o nədən də elə? Məsəl üçün, sizin elədiyiniz prosedurda biz onu görmürük. Ay, çəpləşin, əksinə. Estetik əməliyyat olunub, həm də Nigar xanım eləyir. Məsəl, şəbnəmdə görürüm, çox qəşəng. Sizdə estetik əməliyyat olsa da sizin özünüzün yuxarı hissəsində estetik əməliyyat olunub. Bu hissəmə mən, Mətanət xanım, bu hissəmdə mənim estetik əməliyyat yoxdur. Sizin yuxarı üçdə bir hissəsində əməliyyat olunmuyub. Üzün aşağı hissəsində əməliyyat olunub. Yuxarı hissəsi isə, bəli, üz gərmə. Mən botoks və ceyran göz eləmişəm. Çünki, yəni, həqiqətən də gözündə simetriyası var idi və yəni, sənətçidir, efirə çıxır. Daha gözəl görsənmək üçün, daha qəşəng olmaq üçün mən botoks və ceyran göz məsləhət gördüm. Və salam. Sağ olsun ki, razılaşdı. Və bir daha çalışdığınız yerin ünvanını da deyin bizə. Mən Lazer Beauty Klinikada çalışıram. Nərmanov heykəlinin arxası Altes Plaza. Bəh, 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 bəh. Gedin ora Nigar xanımın yanına. Çünki mən də, mənə də bir qızışdırmaq lazımdır. O deyək ki, çız gedirəm. Ayaqları qımışdırdıq da səni. Altıncı gün artıq mən də gedirəm. Bir altıncı günüm var. Bir altıncı günüm var. Bilmirəm, bu şəhəndəyə sala biləcəm ya yox. Amma bilirəm ki, 5 gün burada efirdə. Bazar günü qız atasının çəkilişində. Cəmi bircə günüm var. Onu da heç olmasa özümə həsr etmək istəyirəm. Boş vaxtlarında isə
bizim Baləli öz atı ilə diyaloq qurur. Ağ atlı oğlan axtarırdı, zi. Bax, buradadır. Ağ atlı oğlan var idi, o vaxt idi. Ağ atlı oğlan. Bax, nə gözəldir bu. Ay, ay. Biraz bundan danışaq. Heç, ilk dəfədir səni belə, belə deyək də. Bu sənin özünün şəxsi atındır, hə? Adı nədir? Düldül. Düldül. Düldül? Düldül. Bu erkəkdir yoxsa? Erkəkdir. Erkək. Niyə elə ad vermişsə Düldül? Bizim ağamızın atının da adı Düldül olur. Aa, ona görə babanın atıdır. Yox, babamın yox. Elə babalarımızın babasıdır. Aha, Həzrət Əlinin də atının adı. Hə, ulu babaların atı. Bu mənə maraqlıdır. Harada qalır, harada baxırsan buna, ay Baləli? Həyətdir, bizim kənd yerində qalır. Aha, kənd yerində qalırsan, yox, dedim, bəlkə xüsusi baxanı var. Neçə yaşı var? O çox balacadır. Yox, var, 7-8 yaşı var. 7-8 yaşı var. Hə, var. Və səninlə necə ünsiyyət qurur? Çünki at çox... Mən ümumiyyətlə xoşum gəlir. Atdan çox xoşum gəlir. Ümumiyyətlə heyvanlarla... Bir qalasirli yadıma düşdü. Xoşum gəlir heyvanlardan. Amma atı daha çox xoşum. Daha çox sevirsən. Çünki mənim babamın o vaxtı, ümumiyyətlə bu maçlağada bu söz var da deyir kişinin... Atı da yaxşısın nə olar, silahı da yaxşısın nə olar, o vaxt sözdür. Yəni bizim də silahımız sözdür. Cahandar ağa kimi danışdın, ha, dəli köp filmində. Silahımız sözdür, bundan yaxşı silah ola bilməz. Yaxşı kişi üçün elə sözdür. Silahı atdakı göz qamandı. Mən xoşum gəlir, hərdən, valla elə bilgilən ki, başa düşür o məni. Başa düşür, elə bilgi yox, elə insandan yaxşı başa düşür adamı. Başa düşür mən, bəzən tək olanda zaten belə baxıram. Tumarı sevir, sığalı sevir. Və bir şey deyim, o düz faktormu ki? Birazdan laf keçən yoldu. İndi yay gəl, qış idi, indi neçə vaxtı çimizdirmək olmaz da, qış aylarında zatda su vurma olmaz. Qış fəslində ümumiyyətlə çimizdirmək olmaz artıq. Soyuq olardı heyvan. Soyuq olar. Amma yayda gündə çimə bilər, yoxsa necə? Yayda hər gün. Hər gün olmaz, yəni onun da vaxtı var da. Onun da xüsusi şampunları var, yoxsa? Xüsusi şampunu var, bəli. Bir də o düz faktormu ki, at ümumiyyətlə doymağı bilmir, elə yeyir bir ucdan. Yox, bilir. Bilir mi? Doya da bilir, baxır, amma çox da verməzlər. Nə yemək verirsən ona, arpa verirsənə? Arpa da verirəm, yonca da verirəm, saman da verirəm. Saman da verirəm, alma da verirəm. Alma da yeyir. Alma da verirəm. Ay, nə gözəl. Çox vaxt danışıram, dostlarım var, məsəl üçün. Bir gün biz istərdik ki, Xəzərin həyətinə, məhz elə bax, bu Düldülnə gələsən. Deseydin, Novruz bayramında gətirərdim də. Nə olar ki? Biz sabah Novruz bayramı təşkil edirik. İnşallah bir gün götürürüm. Elimizdə deyil. Elə bilər ki, sabah Novruz bayramıdır. İnşallah bir gün götürürüm. Bir gün gətir, həqiqətdir. Çox maraqlı. Bax, eksklüziv bizdə də ha. Çaşarsan, başqa kanala atdan gedərsən. Ümumiyyətlə, bu atla... Elə qəşək də gələr, rahat. Maşlağada daha çox... Yəni, bu işin peşəkarları var, atbazlar var. Mənə də bu atı hədiyə ediblər. Nə gözəl. Hə, sağ olsunlar. Elə, verəndə də adı Düldül idi. Aa, nə gözəl. Hə, verəndə də adı Düldül idi. Çox peşəngəldir. Mən də adım Əlidir, atımın da adı Düldüldür. Xoş dinləm, qoqasın. Olsun, olsun. Bir də bir şey deyim. Nəcə indiyə kimi bir klipində mi deyim, istifadə etməmsən, çəkməmsən? Ola bilər, o klipdə hələ ki lazım. Onun gerək alınsın da o. Bizim canlı maşallah oxuyan ifaçılarımız var. Buyurun. Mən istəyirəm ki, Həbib burada, Baləli burada. Həbib dənə Həbib. Həbibdir, Həbib. Nigar xanım səsi var, arada o da qoşula bilər. Niyə də olmasın? Kosmetolog elə bir söz oxuya bilmir. Bu ateşi, bu yanğını ürəyimdən çıxıb getdin. Sən məni nəfsinə satıb getdin. Bir gərəksiz əşya kimi həyatımdan at məni. Unut məni, unut məni. Unut ki yaşanacaq, nə qaldı ki sabah. Bu sevginin qatarı getdi gülüm, getdi daha. Unut ki yaşanacaq.
yaşanacak. Ne kaldı ki sabaha bu sevginin etarı. Gitti gülüm, gitti daha. Zaman zaman, zaman zaman bitirdi sen bağışlayan saat məni. Cavan cavan qocaqdı bu axıb gedən həyat məni. Bıraxmaram rahat səni, belə rahat rahat məni unuda bilməzsən. Sən ey məni küləyləyib yaxıb da yandıran qadın, nədəndir bu soyuqluğun, nə at tapım boyum adın. Soyuqluğunla sevgilim, içimdə həsrətin odun, soyda bilməzsən. Gözüm yolunda yol çəkir, İnan yuxum qaçıb daha, o yollar indi ot basır, sular çıxır açıb daha. Qayıtmaq istəsən belə, o körpülər uçub daha, qayıda bilməzsən. Unuda bilməzsin. Bu eşqin yasını saxlayacağam. Sən gedən yollara baxmayacağam. Ağlasam gizlicə ağlayacağam. Mənim göz yaşımı görməyəcəksən. Bu eşqin ağlasam gizlicə ağlayacağam. Mənim göz yaşımı görməyəcəksən. Tali oyunları atacaq senin. Fəryadın göylərə çatacaq. Gözümə bir eynə taxıb ağlasam, üzümü yolcuma sıxıb ağlasam, mənim göz yaşımı görməyəcəksən. Sən soyuq, sən soyuq, hər yer soyuq, evlər, otaqlar buz kimi. Bir öpüşlə bir zaman yanmış dodaqlar buz kimi. İntizarından yanarkən həsrətindən donmuşam. Bir ölüm gəlmir qonaq, əllər, ayaqlar buz kimi. Gəl nəfəs ver, gəl nəfəs ver, gəl isindir, gəl alovlandır məni. Bir qığılcım bəs edər, yandırmaq asandır məni. Hər otağın küncünə bir mən yığılmış toz kimi. Sil süpür, yığ bir yerə, vur kibriti, yandır məni. Sil süpür, yığ bir yerə, vur kibriti, yandır məni. Söyləmə, söyləmə, dayanmaz yüreğim, söyleme. Sus, istemem sus. Ayrılık ölüm gibi, söyleme. Söyleme, söyleme. Dayanmaz yüreğim, söyleme. İstemem sus, ayrılık ölüm gibi, söyleme.
O gün gülməli bir hadisə oldu. Gülmək istəyirdim, gülə bilmədim. Sənin yoxluğundur, mən yox olmuşam. Nədir bunun sirri, bilə bilmədim. Necə gəlmişdinsə, getdin eləcə. Kənardan izlədim səssiz, biz necə. Ölümlə üz-üzə gəldim hər gecə. Səninlə üz-üzə gələ bilmədim. Xəyalın yuxumu çəkdi oğradı. Göylərə baxmaqdan gözüm ağradı. Həsrətin qəlbimi kəsdi, doğradı. Bir pay vüsalın üçün bölə bilmədim. Ağacdan, dəftərdən, daşdan, qayadan, hətta telefondan sildim adını. Sən ey bəxtəvər dünyanın bədbaxt qadını, səni ürəyimdən silə bilmədim. Səni ürəyimdən silə bilmədim. Kaş belə olmazdı, kaş getməyəydin. Yalandan nə deyim yerin görünmür. Kaş belə olmazdı, kaş getməyəydin. Getmisən, qəlbimin acısı dinmir. Kaş belə olmazdı, kaş getməyəydin. Deyəsən tələsdin, elə deyilmi? Sən də kədərlisən, mən də kədərli. Ömrümüz həsrətə çölə deyilmi? Kaş belə olmazdı, kaş getməyəydin. Bu gediş, ayrılıq, tez oldu axı. O boyda məhəbbət, o boyda sevgi. Axırda bir quru söz oldu. Axırda bir quru söz oldu. Sevirdim ki seni çıxıb gedəndən boşluq yaranır. Sanki həyatımda çatışmır nəsə. Xəyalım qarşımda su dayanır. Mən sual verirəm, danışmır nəsə. Seni ve sonu da
səni tapmağa çox tələsirəm. Soyun bir otaqda tir-tir əsirəm. Düşürəm həyətdə odun kəsirəm. Bir odun, bir soba əsir yesirəm. O da yoxluğuna alışmır nəsə. Ya sən vaqeydsən, ya mən utancaq. Bir gəlib çıxmadı biz qovuşan çağ. Bir də bil, bir də bil sevənlər barışır ancaq. Bizim ulduzumuz barışmır nəsə. Tarih, tarih bir ayrılıq körpüsü salıb. Sevdiyim insanı əlimdən alıb. Eh, mənim tək ümidim Allaha qalıb. Allah da bu işə qarışmaz. Gör bir neçə vaxtı həsrətində ya. Gör bir neçə vaxtı həsrətində. Səkədəyəm səni, sənli günlərimin həsrətindəyəm. Qayıt, qayıt, ürəyimə qayıt nə olmaq. Sənin o ceyran gözlərindən öpür Mətiş. Həqiqətən, möhtəşəm oldu bu trio. Maşallah. Əla idi. İndən belə trio çağıracaqlar. Trio çağırırıq Şəbnəm, Zinfira və bizim Bala. Əli. Bala Əli. Əli deyək, sənə Bala Əli deyək. Bala Əli. Bala Əli. O biri mikrofonu qoy, Bala Əli. O birisini götür, ay sağ ol. Təşəkkür edirəm sizə, həqiqətən. Sağ ol. Əslində zövq alıram. Mən Zemma ilə çox məclislərdə olmuşuq. Zemma ilə canlı ifalar eləyəndə mən əslində oradan zövq alıram. Öz ruhum dincəlir deyim də belə. Yəni Zemmanın biz Asaf Zeynalovda bir yerdə oxumuşuq. Bir yerdə oxumuşuq. Yəni mən də xanəndə əlbəttə bitirmişəm, amma mən bu gün Zemmanın yanında muğam oxumaram. Mən bunu da qeyd eləyim. Mən də xanəndəliyi bitirmişəm. Yalan mahnısı da çətindir ha. Yox, yəni mən artıq tərzimi dəyişdim. Muğamı bilmək önəmli olduğu üçün mən bu dərsləri aldım və muğam fakültəsini bitirdim. Zemayanın o vaxtdan biz bir yerdə oxuyuruq. Bugün Zemayanı mən muğam oxumaram. Bəzi müğənnilər də var ki, nəsə cəhd eləyirlər ki, ay Zemma doğrudan sənətçidir də. Yəni onun qabağında muğam oxumaq, nəsə göstərmək istəsən, yəni yanarsan. Onu deməkdir. Bəzilər də olub. Bir 10 il əvvəl Zemfira ATV kanalında gündəlik vermişi var idi. Gələndə ilk dəfə belə qaldım. Dedim eşinə, Bala İbrahim gəlib ki. Hə, çox o gözəl bir doğrudan veriliş oldu. Həqiqətən. Ondan da sonra səs saldım. Səs saldı. Zemfiranın səsi həmişə bu cür qal. Sağ olun, dəyişməsin səsi. Var olun, minnətdarım. Səsin də uzaqlardan gəlsin. Mən sponsorlardan indi danışacağım. Birazdan keçəcəm təşəkkür etməyə. Bu fikrim qalıb hələ gözlərdə. Bu proseduru kedir ha xanımlar, dediyiniz, sizin elədiniz Nigar xanım. Onun müddəti nə qədərdir? 2 il qalıcılığı. Nə danışırsınız? Bəli. Yox, mən bir sabah gələsi oldum. 2 il. Tam ağrısızdı, tikişsizdi, fəsadsızdı. 20 dəqiqəlik prosedurdu və 2 il qalıcılığı. Yəni məsəl üçün mən onu edib efirə çıxa bilərəmmi? Yəni orada şişkinlik, heç nə görsən. Şey olmur. Yəni Zema xanım desə. Mən həmənki gündə mənim məclisim var, toyuma idarə eləməyə gedirəm. Sərsi gündə efirdəydim. Sərsi gündə efirdəydim. Bu əməliyyat olub. Yəni həmən günü toya gedən adamdır. Sən bax ondan 2 çömçə də artıqsan. Sən də əməliyyat olub bura gələb gəlmişdin. Zema həmən günü, yəni o qədər işini sevən, işinə ki mən bu işdə olmalıyam. Bax sabah əməliyyata gedirəm. Bir sürü gün inşallah Qəbələyə. Yox, Qəbələdəyəm. Yəni maşını da özüm idarə eləyib, avtomobilimi özüm idarə eləyib gedəcəm. Maşallah.
baxışlı. Bir dəqiqə dayan. Can. Sən bu gün elə bir sabah əməliyyata aha gedirsən, o birisi gündə toya gedirsən. Qəbəliyə gedirəm bəli. Mən də sizə sözüm yoxdur. Sonra da ay balam. Ona görə gedir. Yəni qorxma ki, efirdə olaram və yaxud nəsə olar, heç bir problem olmur. Yəni risk deyil. Risk deyil, doktor. Bilirsiniz, yəni biz buna risk demirik də, çünki biz artıq öyrəşmişik. Cəsarət deyirsiniz. Bəli, bəli. Baxın, baxın, indi maşallah olsun ki, yaz bir şey də deyim, birini qoyun, birini deyim. Sizdə bilirəm ki, endirim kampaniyaları var, bəli, bu barədə deyərsiniz. Bu botoksdır, bu belə deyək də, üzdə olan bəzi prosedurları yayda etmək düzgündür ya yox? Bəli, olar. Olar. Bəzən dillər hava istəyir. Bir dənə peelingləri olmaz. Peelingin vaxtları var, bəli, yay aylarında olmaz. Çünki günəşə əks təsirdir. Amma başqa botoksda dolğudur, mezolardır, biolardır, kokteyllərdir, hamısı olar. İndi gəlin biz o endirim kampaniyalarından danışaq. Diqqətli olun xanımlar. Hamı maraqlıdır. Yəqin ki bilmirəm. Ya nömrələrimiz, Instagram səhifəmiz efirdə gedir, getmir. Deyin siz. Siz deyin. 051 444 0017. Təkrar edin. 051 444 0017. Aha. Bu bizim Lazer Beauty Klinikanın telefon nömrəsidir. Yəni zəng eləyəndə bizim telefonda olan qızlar cavab verəcəklər. Aksiyalarımızdan, indirimlərimizdən hamısından xanımlarımız yararlana bilərlər. Hal-hazırda bəli, bizdə aksiyalar var. Nə hansı tarixdən hansı tarixə qədər? Bizdə 5 nöqtə proseduru deyiləm. Vətənət xanım, o iynədən qorxan, bax siz deyirsiniz, efirə çıxmaq, nə bilim sabah çəkilişi olacaq, toyu olacaq, o xanımlar üçün də hansı ki heç nə olmur, elə həmin günü də hara istəyirlər, gedə bilərlər. Çox xaşəm, o nöqtələr, 5 nöqtə nə olur onda? O nöqtə lifting nöqtələridir, həm məsamələri yığır, həm dərinin rəngini bərabərləşdirir, həm də lifting verir, yəni üzü də artır. Mən çox xaş edirəm, o ceyran göz bir də o 5 nöqtəni mənə edərsiniz. Başüstə, başüstə. Riskli xanım bizim Zemfira xanımdır. Bəli, çünki baxın, çox rahat şəkildə deyir ki, sabah gedirəm əməliyyata, plastik əməliyyata. Ertəsi gündə gedirəm Qəbələyə. İndi o plastik əməliyyat... Doğrudan, burunda, üzdə var. Yox, yox, yox. Üzdən keçdik. Mən ümumiyyətlə heç vaxt əməliyyatlarımı heç vaxt gizlətməmişəm. Bir-ikisi var, indi deyirlər yalandan göz özününküdür. Amma yəni, el gözü tərəzidə, yəni əvvəldən nə olmuşsansa bəllidir də. Yəni bu efirlərdə görmüşük. Mən abdominal plastik eləmişəm. Və onu bir balaca mən söylədim ki, liposakşın eləsin həmənki hissəni. Aha, bu deməli bu qarın... Bir balaca, o da 40 dəqiqəlik, yarım saatlik bir şeydir, prosesdir. Onu bir damcı eləyəcək. Yəni, başqa belə əməliyyatım yoxdur. Belə narahat hissedirsən, hə, özünü? Yox, narahat əslində, yəni narahat, heç bir şeyim narahatçılığım yoxdur. Sadəcə olaraq, özümə, Şəbnəm demiş ki, özümə nipriyatlıdır da, yəni xoş gəlmir. Adamın özünə xoş gəlmir, razıyam. Deyir, yeyinirsən, deyirsən ki, ay da, buram belə olardı, bir damcı belə olardı. Yəni, bu ilə stopdur, Zemfira? Yox, bilmək olmaz. İnanın. O əməliyyat elə bir prosesdir ki, yəni o əməliyyata mən əvvəl deyirdim, o ilə danışırsın. Gedən bayaq Şəbnəm deyir, gedən adam ikinci səfər yenə getmək istəyir, üçüncü səfər yenə. İndi bu üçümüz də manyak kimi burada deyirik. Narkoz xoşumuza gəlir. Mən də deyirəm, ürəyim gedir də narkozdan ötürü. Uğur arzulayıram sənə. Ayılma prosesi var. Hə, adama, o heç. Adama hə də o xoş gəlirdi mənə. O heç. Ona görə uğur arzulayıram. Əməliyyat da elə bir şeydir ki, o da bir gözəllikdir, estetikdir və həmişə gözəllikdə olasınız. Və gözəl demişkən, gözəl həkimimiz də yanımızda. İngər xanım çox xoş oldu. Həqiqətən sizi tanıdıq və o gözəlliyi sizdə görürük. Göründü, siz nə xarikələr yaradırsınız və bir daha xanımlarımıza burada nə məsləhət görərdiniz. Bəzən deyirlər ki, gedərəm bir də risk olar, nə bilim, nə bir şey olar. Amma bu cür xanımın üzünə baxanda bilirsiniz ki, əl işi, əl qabiliyyəti necədir, nə məsləhət görərdiniz. Mətanət xanım, ilk öncə sizə öz təşəkkürümü bildirirəm dəvətiniz üçün. Zemfira xanım sağ olsun, çox sağ olsun. Xanımlarımıza bir məsləhətim var. Həkim seçərkən düzgün həkim kosmetoloqa müraciət etsinlər, bəli, və ən əsası konsultasiyadır, mütləq. Yəni, mən hər zaman söylürəm, pasiyent var ki, gəlir, deyir, mən ağız ətrafı istəyirəm, amma heç ona o lazım deyil. Yəni, düzgün konsultasiyalar etməlidirlər və düzgün həkim nəyi yönləndirirsə həkimə qulaq asınlar. Çünki biz gün ərzində çox pasiyent görürük və onların nəyə ehtiyacı olduğunu biz onlara düzgün söyləyirik. Yəni, qonşum elədi, mən deyiləyim, yox. Aysa, qonşudan qalmadılar. Yəni, bir həkim kosmetolog kimi, bir psixolog kimi də onlara məsləhət görürsünüz. Hər zaman mən konsultasiyalarımda onlara düzgün məsləhət görürəm. Mütləq şəkildə bu vacibdir. Belə, 4 dəqiqə vaxtımız var.
bir canlı nəsə yenə edək. Zemuçka. Bu arada deyim ki, Mətəhan xanım, çox üzr istəyirəm. Bizim ayın 6-sı mənim qızımın ad günüdür. Aynurumun. Aynurumun. Hə. Aynur. Fürsətdən istifadə edirəm. Fürsətdən, çünki bilirəm ki, başqa efirlər götürməmişik özümüzün işlərimizə görə. Aynuru buradan cani könüldən, ürəkdən təbrik edirəm. Allah onu mənə çox görməsin. Aynuru yaxşı ki var. Tanıyıram. Allah sevgidən ona gözəl bir şans versin. Həmişə üzü gülsün, Aynuru həmişə sevilsin. Aynuru səni çox sevirik biz, həqiqətən. İllərdir biz Aynestə çalışıram. Bir imkan ver nöqtəmi qoymaya bəhmən. İmkan vermir ağzım açım. Deyanı da bildirəm. Mən danışa bilərəm. Aynur, mən səni təbrik edirəm ürəkdən. Həqiqətən, səni çox sevirik və illərdir Zemfiranın yanındasan və səni 10 ildə onun yanındasan, 10 ildən çox da mən səni tanıyıram. Və bir qızımızın da bugün Mədinə Qara Gözlü Mədinə. Mədinəmizin 13 yaşı tamam olur. Çox təbrik edirəm. 13 yaş yeni yetməlik dövrü başlayır. Sənə həyatın bütün gözəlliklərini arzulayıram. Mədinə. Beləliklə, buyurun, efir sizin. Mən də bütün bizi izləyənlərə təşəkkür edirəm. Balalayan duetimiz Trend 1-dədir. Balali, bütün sağ olsun. Bütün sevənlərimizə, əməyi keçənlərə, hər kəsə təşəkkür edirəm. Nə yaxşı ki varsınız, yaxşı ki bizi dinləmişsiniz, sevmişsiniz. Çox təşəkkürlər. İdədən sizə hədiyələrimiz getdi. Buyurun, əzizim. Bir gözələ vuruldum, dedim ona dəymə. Bir gözənə vuruldum, dedim ona dəymə, dəymə. Həsrətimdən yoruldu, yandı bağrım yara dəymə. Həsrətimdən yoruldu, yandı bağrım yara dəymə. Həsrətindən yoruldu, yandı bağrım yara dəymə. Həsrətindən yoruldu, yandı bağrım yara dəymə. Ey, nə tapmışsan şəhər? Çeviri ve Altyazı M.K.